Hər vaxtınız xeyir olsun, dəyərli Maraq TV Azərbaycan YouTube kanalının izləyiciləri. Hər birinizi xoş gördük. Təxminən bir ay öncə sizlərə İslamın 11-ci ayı olan Zilqədə ayı haqqında məlumat vermişdik. Ətraflı bazardığımız qədər danışıb o ayın mahiyyətindən, insanlara verdiyi kamil əqidədən və nur yolundan bəhs etmişdik. Gördük ki, çox maraqla izləmişsiniz. Hətta bəzi portallar, saytlar bizim çıxışımızdan sitatlar gətirərək Zilqədə ayı haqqında məlumatlar vermişdilər bu ayın gəlişi ilə bağlı və bu marağınızı nəzərə alıb Hicri qəmməri təqvimlə, yəni İslam ayının sonuncusu, 12-cisi olan Zilhiccə ayı ilə bağlı sizə yenə də məlumat vermək istəyirik. Yəni, bilməyənlər üçün deyək ki, hər təzə ay doğanda İslam ayı başlayır. Yəni, bu, Həzrəti Peyğəmbərimizdən gələn bir təqvimdir. Yəni, təzə ay hansısa İslam ayının başlanması deməkdir. Qədim zamanlarda elə ay görünən kimi sayardılar. Bildiyim, bunu biz ancaq bugün Ramazanda, Ramazanın bitdiyi dövrdə, yəni Şəvval ayının ilk günlərində müşahidə edirik. Daha çox müzakirə və bəzən mübahisələrə səbəb olur. Şəvval ayının ilk ay doğuşu, ilk ay hilalı artıq Ramazan bayramı kimi elan olunur. Və 12-ci ayda öz xüsusi əhəmiyyətinə görə diqqətdə qalan bir aydır Zilhiccə ayı. Ən azı həc ziyarəti və qurban bayramı məhz bu aya düşdüyünə görə, yəni onun fəziləti, bərəkəti həmişə bizim diqqətimizdə qalır. Həzrəti Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən belə rəvayət edir ki, heç bir əyyamda edilən xeyirli əməl və ibadət Allah Taala dərgahında bu 10 gündə, yəni Zilhiccə ayının ilk 10 günlüyü nəzərdə tutulur. Allah Taala dərgahında bu 10 gündə edilən daha sevimli deyil. Yəni edilənlərdən daha sevimli deyil. Yəni heç bir əyyamda, yəni digər aylarda edilən savablar bu ayın ilk 10 günündə edilən savablardan daha sevimli deyil. Bax belə bir gözəl fikirlər səslənir hədis-i şərifdə. Elə bunun o ilk 10 günün bərəkəti dediklərimizə dəlalət edir. Bu ayın mahiyyətinin necə böyük olduğundan, böyük fəzilətli, bərəkətli olduğundan nümunədir. Allah Taala insanın ruhi naqizlikdən qurtulması, mənəvi kamilliyə çatması üçün xüsusi vasitələr qərar verir həmişə. Bunların arasında belə deyək ki, xüsusi məkanlar olur, zamanlar olur, zaman kəsimləri olur, şəraitlər olur. İnsan müəyyən zamanlarda daha çox ibadət etməlidir, namaz qılmalıdır, oruç tutmalıdır. Nəticədə çox, belə deyək ki, özünə məxsus bir ruhi tərəqqi əld etmiş olur. Şəfaət diləmə, təvəssül eləmək, ziyarət, həc və s. və ilahir bunları bilirsiniz, sədəqə vermək və s. Bunların hamısının çox böyük bir hikməti var. Zilhiccə ayda bax belə məqamlarla doludur, zəngindir deyək. Ona görə bu barədə sizlərə danışmağı özümə borc bilirəm. Bu ayın müxtəlif tövsiyə olunmuş əməl və ibadətləri də var ki, sözsüz ki, ilk növbədə qəza orucu və namazlara diqqət yetirilməlidir. Çünki biz nə qədər dürüst ibadət etsək də qəzalarımız qalmamış ola bilməz. Çünki xüsusən də bu Sovet dönəmi bitəndən sonra orta və yaşlı nəsil Sovet dönəmi yaşadığına görə həmin dövrdə bir rükətdə namaz qılmayanlar var, oruç tutmayanlar var. Elə hər ilə 30 gün saysaq, mən az inanıram ki, o sırf mömin kəsimlər çıxmaq şərti ilə qəza oruçlarını tutanlar çox oldu. Elə insanlar oldu ki, az qala bir il dalbadal oruç tutdu ki, qəzalar ödənsin. Amma hər halda böyük əksəriyyət, yarıdan çoxu bilirəm ki, bilirik ki, yəni qəza oruçları qalıb, namazları qalıb. Yəni bu ayda da, ilk növbədə, Zilhiccə ayında da bax, oruç və namazlara diqqət yetirmək lazımdır ki, belə deyək ki, öz vəzifəmizi daha yaxşı yerinə yetirmiş olaq. Əməllərimizi daha gözəl nümayiş elətdirməliyik, yetim-yesirə əl tutmalıyıq. Yəni, bu əsas amillərdən biridir. Zilhiccənin ilk günü
belə də hicrətin ikinci ilində, yəni hicrət Mədinədən Məkkəyə hicrət olunan zamandan gedir söhbət. Yəni İslam təqviminin ikinci ilində Məscid-i Cayının birində Həzrət Əleyhissalamla Həzrəti Fatimə anamız evlənirlər. Yəni izdivacı həmin gün baş verib. Bu da bir belə deyək nümunə kimi bizim ruhumuza, şuurumuza, beynimizə, köksümüzə yazır ki, yəni bu bir ailə, gözəl bir ailənin təməli kimi bir nümunədir bizə. Gözəl bir ailənin yaranması, gözəl bir belə deyək bir ailənin qurulması kimi bizə nümunə olaraq yəni məhəbbət, sevgi, toy, izdivac, insanların bir-birini anlaması baxımından bu böyük bir İslam modeli, İslamın bizə verdiyi gözəllikdir ki, bax bu həmin gün Zilicayının ilk günündə baş verib və müasir dillə desək, həmin günün simvolu Həzrət Əleyhissalam və Fatimə-i Zəhra sallallahu əleyhi və səlləmdir. Və bu da bizə bir belə deyək enerji verir ki, bizə bir nümunə göstərir ki və sona qədər bu gözəlliyi, bu izdivac ənənəsini davam etdirək. Yəni Zilhiccə deyəndə mənim ilk xatirimə gələn odur ki, Zilhiccənin ilk günü qurban və həcc ziyarəti təbii ki hamı bilir, amma ilk günündə onların evlənməsi, ailə qurması bir yaxşı əlamətdir. Oruç tutmaq yuxarıda dediyim kimi, əvvəldə dediyim kimi tövsiyə olunan bir məsləhətdir, əməldir. Bu Zilhiccə ayının bütün günlərində bu çox yaxşıdır. Hətta İslami mənbələrdə deyilir ki, ilk 9 gün tutulan oruc, oruca görə insana bir ömür tutulan orucun savabı əta edilir Allah tərəfindən. Belə zikirlər də var bu ilk 10 günün 9 gün deyək 9 günün zikirlər də var da ora dərinliklərə varmaq istəmirəm çünki ixtilaflı mübahisəli bir nəsnələr ola bilər amma hər halda zikirləri var. Zilicayının 9-cu günə Ərəfə günü deyirlər. Yəni həmin gecə yəni Qurban Bayramından bir gün öncəki gündür 170 ilin ibadətinin savabını verən bir gecədir. Bu Qədir gecəsi kimi belə deyək müqəddəs mübarək gecələrdən biridir. Bir daha təkrarlayıram ki, tövbələr qəbul olunur həmin gecə, 170 ilin ibadətinin savabı verilir, duaları müstəcəb olduğu bir məqama tuş gəlirik. Yəni Ərəfə günün özündə də yəni fəzilətləri həmin Ərəfə gününün fəziləti o qədər böyükdür ki, hətta gördüyünüz kimi bütün İslam dünyası onu bayram eləyir, Qurban bayramı kimi. Yəni ibadətə başlamaq, itaətə dəvət eləmək, küsurları barışdırmaq, ruhun təmizlənməsinə çalışmaq tövsiyə olunur. Necə deyirlər, Allahın ehsan günüdür, iblisin xar olduğu gündür, belə deyək, o Qədir gecəsində olduğu kimi basıldığı bir gündür iblisin, qovulan günüdür, insanların qəlbindən, şübhələrindən qovulan gündür. Bunların hamısını bu Zilhiccə ayında, 29 günlük Zilhiccə ayında riayət eləmək çox yaxşı gündür. Zilhiccə ayı haqqında Qur'an-ı Kerimdə də fikirlər səslənir. Əraf surəsinin 142-ci ayəsində də o barədə var. Fatihə və İxlas surələrindən sonra Qur'an-ı Kerimin Əraf surəsinin 142-ci ayəsini oxumaq həmçinin tövsiyə olunur həmin vaxt. Fatihə və İxlas hər bir müsəlman düşünürəm ki, hər gün oxumalıdır. Onsuz da bunu namaz qılanda, ibadət eləyəndə deyirik. Amma Əraf surəsini yəni məhz həmin günə həsr olmuş Ərəf surəsinin 142-ci ayəsini tez-tez oxumaq lazımdır. İmam Sadiq Cəfər, İmam Cəfər Sadiq əleyhissalam bir hədisdə deyirdi ki, Zilhiccə ayının ilk 10 günlüyündə bu yəni, namazı tərk eləməyən insan, yəni bu Zilhiccə ayının tövsiyələrinə riayət edən insanın
elə bir savaba malik olur ki, yəni o hacılarla, övliyalarla, imamlarla eyni səviyyədə olur. Yəni o Ərəfədə, Zilhiccənin ilk 10 günlüyündə bunları eləmək lazımdır. Həm də həmin günün ilk 2 rükətlik namazı var. Orada da, yəni hər rükətində Fatihə və İxlas surələrindən sonra Ərəf surəsinin yenə də 142-ci ayəsi oxunur. Bu namazı tərk eləmək olmaz. Bu namazı mütləq demək lazımdır ki, İmam Cəfər Sadiq əleyhissalam dediyi kimi savabımız böyük olsun. Əslində görürsünüz, Allah Taala insanlara həm zaman kəsimi verib, bəlli bir zaman kəsimi verib, həm ibadət növləri. Biz öz çirkimizdən, kirimizdən, ruhumuzu bürüyən çirkabdan qurtulmanın yollarını Allahdan gözəl bizə heç kim demir və onun sevimli bəndələri bizə tövsiyə edir. Niyə də ona riayət eləməyək, niyə ona əməl eləməyək? Əməl eləmirik, sonra başlayırıq taledən giləylənməyə, insanlardan giləylənməyə, zəmanədən giləylənməyə, əstəğfurullah, bəzən Allahdan da giləylənirik, bizə özümüzdən giləylənmirik. Bax, bu artıq bizim zəifliyimizdir. Bax, bu cür gözəl fikirlər bizə tövsiyə olunub, nəsiyyətlər, məsləhətlər, yüz illərdə, əsrlərdir süzülüb gələn bu yaddaş, amma nədənsə bizə bəzən yapışmır. Zilhicayın ən əlamətlər tarixi, yenə dediyim kimi, ayın 10-unda olan müqəddəs qurban bayramıdır. Zilhicayın 10-undan gedir söhbət. Yəni, mənəvi həc səfərinin şah zirvəsini simbolizə eləyən bir gündür həmin gün. Bir də ən əlamətdar günlərindən biri də Zilhicayın 18-idir. Qədirxum bayramıdır. Bildiyiniz kimi, həmin Qədirxum günü Həzrət Peyğəmbərimiz bir xütbə zamanı Həzrət Əli Əleyhissalamın əlindən yapışıb yuxarı göyə qaldırıb və onu özünün canişini, belə deyək, varisi, davamçısı elan eləyib və bu da yüzlərlə, bəlkə mindən çox insanın gözü qarşısında olub. Belə dinin kamil sürətdə qərar verilməsi günü də onu adlandırırlar. Belə, yəni bu belə bir gözəllik Zilhiccə ayını bürüməkdədir, Zilhiccə ayının gedişatında özünü göstərməkdədir. Bir daha deyirəm, yəni Zilhiccə ayının ilk günündə mübarək bir evlilik olub, Ərəfə gününü dediyim, 9-cu günü, Zilhiccə ayının 9-cu günü Ərəfə günüdür, 10-u 12-si, yəni 3 gün qurban bayramıdır və Zilhiccənin 18-i Qədirxum bayramıdır. Digər günlər haqqında da müəyyən qədər danışdıq, yəqin ki, digər saytlardan, YouTube kanallarından, internet portallarından bəlkə də düzdür, az inandırıcıdır, amma ola bilər televiziyalarımızda bu barədə məlumat verə, az inanıram, amma hər halda Qurban Bayramı haqqında yəqin ki, fikirlər səslənər. Yəni, belə, bunları deməyə özümə borc bildim ki, kimsə bilmirsə, kimsə yanlışlığı varsa, yəni bilmirsə, bu barədə məlumat alsın və söhbətim əsasında bir yerdə mən də səhv buraxdım. Həzrəti Fatimə anamız haqqında sallallahu əleyhi və səlləm dedim, əleyhissalam deməliydim. O sadəcə Peyğəmbərimiz haqqında qeydə baxanda bir anlıq çaşdırdım özümü, amma hər halda yəni Allahın salamı olsun bu adını çəkdiyim hər bir insana. Allahın yanında sevimlilərdir, əminəm ki, yəqin ki, elə ona doğru getməkdə Allah bizə vəsilə olacaq. Savablarımız da onların heç olmasa xidmətçisi olmağa görə bizə yazılacaq inşallah. Allah hamınıza kömək olsun və Zilhiccə ayından sonra Məhərrəm ayı gəlir. Məhərrəm ayı İslamın yeni ili deməkdir, yeni ilin başlanğıcıdır, Məhərrəm ayının biri. Bu barədə inşallah, əgər bu videomuza da maraqla baxsaz, diqqətlə baxsaz, çoxlu suallar versəz, fikirlər bildirsəz, bəyənsəz, paylaşsaz, yəqin ki, Məhərrəm ayı haqqında da xüsusi fikirlərimiz olacaq. Çünki Məhərrəm ayı deyəndə yalnız Kərbəlanı düşünənlər var, Məhərrəm ayı deyəndə matəm, qəm ayı kimi düşünənlər var, amma əslində
heç də tam belə deyil və o nədən ibarətdir, Məhərrəm ayının mübarəkliyi haqqında sizlərə gələn söhbətimdə məlumat verəcəm. Sağ olun, salamat qalın, kanalımıza, bu Maraq TV Azərbaycan kanalına abunə olmağı, videolarımızı paylaşmağı, təbliğ etməyi unutmayın. Sağ olun, salamat qalın.